Dövlət Gömrük Komitəsinin Bakı Baş Gömrük İdarəsinin rəisi vəzifəsinin müvəqqəti icrası komitə sədrinin birinci müavini İsmail Hüseynova həvalə edilib. Bu barədə Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini sədr vəzifəsini müvəqqəti icra edən Gömrük Xidməti General Leytinantı Şahin Bağrov əmr imzalayıb. Dövlət Komitəsindən fakt təsdiqlənib. Qeyd edək ki, bir neçə gün əvvəl Bakı Baş Gömrük İdarəsinin rəisi Pərviz Kəngərli işdən çıxarılıb. Bildirək ki, 1974-cü ildə Naxçıvanda anadan olan Hüseynov İsmail Xəlloğlu 2018-ci ildən Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini vəzifəsini icra edir. 2020-ci ildən Gömrük Xidməti General Leytinantı rütbəsini daşıyır. Komitənin rəsmi saytında yer alan tərcüməyi halında göstərilir ki, İsmail Hüseynov 1995-ci ildən, yəni 21 yaşından gömrük orqanlarında xidmətə başlayıb. Daha sonra qeyd edilir ki, o 1991-ci ildə Naxçıvan Dövlət Universitetinin İstehsalın İqtisadiyyatı və İdarə Edilməsi Fakültəsinə daxil olub və 96-cı ildə həmin universiteti bitirərək magistr dərəcəsi alıb.